Uydurma vədlər, saxta rəqəmlər, xəyali layihələr. Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistan 2050 strateji inkişaf sənədinə görə həm ölkə daxilində, həm də xaricdə gülüş obyektinə çevrilib. Bu sənəddə qoyulan hədəflər reallıqdan çox uzaqdır və Ermənistanın maliyyə vəziyyətinə qətiyyən uyğun deyil. Belə ki, baş nazir vəd verir ki, 30 il ərzində Ermənistan əhalisi 5 milyona çatacaq, 1,5 milyon iş yeri açılacaq. Lakin həm yerli, həm də xarici ekspertlər etiraf edirlər ki, ölkədə 50% yoxsulluq var. İmmiqrasiyanın sürətlə artdığı bir halda bu vədlər uydurmadan başqa bir şey deyil. Paşinyan seçici qabağı vədlərinin heç birini yerinə yetirə bilmədiyinə görə və bu əhali arasında ciddi narazılıq yaratdığına görə xəyali layihələrlə Ermənistan ictimaiyyətinin başını qatmağa çalışır və 2050-ci ili hədəf götürərək 2050-ci ilə bağlı müəyyən proqnozlar verməyə çalışır və hədəflər müəyyənləşdirməyə cəhd edir. Bunun heç bir iqtisadi əsası yoxdur və demografik əsası yoxdur. Çünki istənilən şərti layihəni həyata keçirmək üçün mütləq maliyyə lazımdır ki, maliyyəni isə formalaşdıran əsas faktor iqtisadi faktorlardır. Ermənistanda milli iqtisadiyyat deyə biləcəyimiz iqtisadiyyat yoxdur. Bu layihədə qoyulan hədəflərin nə dərəcədə uydurma və qeyri-real olduğunu beynəlxalq təşkilatların rəqəmləri də təsdiqləyir. Paşinyan vəd edir ki, Ermənistanda ümumdaxili məhsul 15 dəfə artacaq. Halbuki Asiya İnkişaf Bankı Ermənistandakı yoxsulluq səviyyəsini Əfqanistan və bir sıra geridə qalmış ölkələrlə müqayisə edir. Dünya Bankının ötən il açıqladığı reytingə görə, ümumdaxili məhsula görə Ermənistan 195 dövlət arasında 130-cu yeri tutub. Bütün bunlar bir daha sübut edir ki, Nikol Paşinyan həlli mümkünsüz olan vədlərlə əhalinin diqqətini daha ciddi problemlərdən yayındırır. Ermənistanda iqtisadi layihələri təmin edəcək, orada əmək qüvvəsi kimi çıxış edəcək insan resursları da yoxdur. Biz bilirik ki, Ermənistan postsovet məkanında demografik problemlə ən çox üzləşən ölkədir. Çünki həm doğum azalır, həm də miqrasiya hadisəsi baş verir. Belə olan halda mən düşünürəm ki, bu Paşinyan rejiminin, Paşinyan siyasi komandasının növbəti avanturasıdır ki, insanlara yalansız vədlər verməklə öz siyasi hakimiyyətinin ömrünü uzatmağa çalışır. Ekspertlər əminliklə bildirirlər ki, nə qədər ki, Ermənistan işğalçılıq siyasətini davam etdirir, nə qədər ki, erməni əsgərlər Azərbaycan torpaqlarından çıxmayıb, bu ölkədə heç bir iqtisadi və sosial layihənin perspektivi ola bilməz. Hələlik isə erməni xalqı yalançı vədlərlə kifayətlənməli olur. Fərəz Sabirqızı, Cavid Qədirov, CBC.